Şəki Olimpiya İdman Kompleksində Azərbaycan Sindori və Pençak Silat Federasiyasının təşkilatçılığı ilə milli lider Heydər Əliyevin xatirəsinə həsr edilən Azərbaycan birinciliyi və çempionatı keçirilib. Pençak Silatla yanaşı azərkeşlər One Silat idman növü üzrə də yarışlara şahidlik ediblər. Daha çox Asiya ölkələrindən böyük maraqla qarşılanan qaydasız döyüş yarışlarında yerli idmançılarla yanaşı paytaxt və digər bölgələrin təmsilçiləri də qüvvələrini sınayıblar. Yarışın keçirilməsində əsas məqsəd isə əlbəyaxa döyüş növü olan Pençak Silat ölkəmizdə kütləvi maraq formalaşdırmaqdır. Bu məqsədlə sözü gedən idman növü üzrə turnirlər tək Bakıda deyil, ölkənin digər rayonlarında da mütəmadi olaraq təşkil olunur. Turnirin mükafatçıları milli komandanın heyətində qarşıdakı yarışlarda iştirak edəcəklər. Xatırladaq ki, Pençak Silat üzrə Avropa çempionatı 2 il öncə Bakıda keçirilib.